Salam əziz və dəyərli şagirdlər, indi isə başlayırıq biz izaha, amma bir şeyi nəzərinizə çatdırım ki, mən dinləməni əldə edə bilmədim. Ona görə də dinləməni əldə edə bilmədiyimə görə dinləməni izah eləməyəcəm. Gəlin digərlərin opposite meaning istəyir bizdən. Massive, large, ikisi də sinonimdir, ikisi də böyük demək. Mild, soft sinonimdir, strong, powerful sinonimdir. Defensive, protective sinonimdir. Previous, next isə əvvəlki, sonraki deməkdir. Ona görə də cavab B variantı düzgün cavabdır. Looked at, yola görə hörsət verəcək. D variantı düzgün cavabdır. To lunch var. To lunch gördüyünüz kimi kompleks obyektdir. To ilə deməli biz expect ilə askı götürəcəyik. 3 ilə 4'ü silirik çünki onlardan sonra tuzsuz olur. Bu baxımdan 1 ilə 4 doğru cavabdır. D variantı doğru cavabdır. Sonra gəlirik nəyə? Gəlirik 10-cu testimizə. 10-cu testi gəlir. 10-cu testdə isə baxın best sözü var. Sifətin üstünlük dərəcəsidir. Ona görə də Z olacaq. Bunu silirik onu birinci tərəfdən. Gördüyünüz kimi sildik. Qaldıq biz harda? Deməli Y variantı ilə C variantının arasında. Gördüyünüz kimi foto sayılan isimdə artiklsız olmaz. Ona görə cavab C variantı. Bir də ki isimdən sonra uzaq cümlə gələndə Z artikl olur. Some of the insects are harmful, others are beneficial. Deməli iki dənə əks yəni fikir var. Ona görə də C variantıdır. Ancaq deyir. Deməli the girls have been making salad in the kitchen for 20 minutes. 5, 3. 2, 4, 1, 6, 5, 3. 2, 4, 1, 6, 5, 3. C variantı doğru cavabdır. My niece, but var. But varsa biri təsdiq, biri inkar olmalıdır. Ona görə bunları atdıq. Isn't olacaqdı. Burada able'ı yazmaq lazım deyil ikinci tərəfdə. Ona görə də is able to olardı. Onu da atdıq, qaldı Y variantı doğru cavab. Baxaq, yəni both bezdirmək, trust inanmaq, olca dəyişmək. Believe that somebody is honest. Deməli A variantıdır 2-də. To know your word somebody. C variantıdır 1-də. Alter change deməkdir. To make something different. B variantıdır 3-də. Deməli CAB B variantı doğru cavabdır. Bizdən nə istəyir compound nouns? Information, childhood, agreement, darkness çıxdı, qaldı Y variantı. Shoemaker, mindset, snowdrop. Do you know when? When-dən sonra deməli gəlməlidir mübtəda xəbər. Köməkçi feilinə keçməz. Ona görə dazı keçildik. İndiki bitmiş zaman olmaz. İndiki bitmiş zaman olmaz. A variantı doğru cavabdır. How many documents do you sign olmalıydı? Bunu çıxdıq. Did you sign? Did you sign? Do you sign? Did you sign? Bunlar olmalı. Bu baxımdan B variantı doğru cavabdır. Did sign olmaz. Did you sign olmalıydı. Neyse B variantı doğru cavabdır. Talk to his colleagues about his students. To about D variantı doğru cavabdır. Zen var. Zenə görə longer çıxırıq. More longer deyilən bir şey yoxdur. Onda çıxırıq. More wider deyilən bir şey yoxdur. Onu çıxırıq. Zen olduğuna görə adi dərəcə olmaz. Cavab qaldı Y variantı. Baxaq indi bizə nə istəyir? Can't be changed. Yəni çevrilə bilmir. Təsirsiz feil olanları axtarır. Went təsirsiz feildir. To be feili təsirsiz feildir. 1 ilə 2 doğru cavabdır. 1 ilə 2 də A variantıdır. Bizdən çünki cannot be changed istəyir. They will hurt you when you they will hurt. Gələcək zamandırsa da burada deməli burada indiki zaman olacaq. Atdıq qaldı B variantı. Baxaq indi Jane traveled a lot last year. Her sister did. Her sister did deyirsə deməli and olacaq burada. And. İnkar cümləsinin sonunda işlənir either onu atdıq. Qaldı A variantı to. A variantı doğru cavabdır. Baxaq indi bizim oxu suallarımıza. Oxu suallarına indi baxırıq. Deməli birinciyə baxırıq. Deməli, Harper Lee had a degree in law before becoming a writer. İndi gəlin, baxaq burada writer sözünü tapırıq. Her dream of becoming a writer decided to pursue her dream of becoming a writer. She left the university. Her enthusiasm never ended. Yəni, gələk. In law. Baxaq görək, burada in law mu var? Deməli, baxaq indi. Deməli, burada had a degree law da deyək, yoxdur belə bir şey. Founded in newspaper yox bu. Had a happy and careful childhood note. Baxın, burada incə gözümə dəydi ki, o yəni çox pis bir deməli şey keçirdibdir orada. Uşaqlıq keçirdibdir. Baxaq indi.
baxın, childhood experiences, baxın gördüyünüz kimi pis bir uşaqlıq keçirdi. Ona görə orada çıxırıq. About getting accepted to a law school, not law school, law deyilince gözümə dəydi orada. Became interested in English literature in high school. In high school. Gəlin baxaq indi in high school. Görək high school hardadır? Became a member of the neyse. In high school da was heavily influenced by her childhood experiences. An interest in English literature and became a member of the harda olur in high school. Law school. He was later accepted into law school. For writing never ended. Therefore she left the university and decided to pursue dream becoming a writer. Deməli hardaydı o? Biz more milyon baxaq indi. In high school. Baxın gördüyünüz kimi. In high school. Budur düz. In high school gəlir deməli. Y variantı doğru cavabdır. Sonra baxaq indi. Ha bax o. Always dreamed about getting accepted. No. Düz deyil. Baxırıq 24-də. Passage is mainly about childhood years of Neil Harper Lee, winning American writer. The best-selling book o değil. Different works written by Harper Lee. Childhood years of Neil Harper Lee. Well-known books of American literature. Baxaq indi. Burada görürüz, bayaqdan onun kitablarından danışdıq. Y variantı düzgün cavabdır. An award-winning American writer'dan söhbət mi gedir burada? Which had been writer before. Yəni söhbət burada well-known books of American literature. Yəni əslində bu da ola bilər, o birisi də ola bilər. Bir dənə baxaq digərinə. Deməli the best-selling book. O heç bunu best-sellingdən danışılmır. Ümumiyyətlə best-sellingdən söhbət getmir. Different works written by Harper Lee. Tam ondan da söhbət getmir. Childhood years of ondan da söhbət getmir. Well-known books of American literature. Tanınmış kitab. Bu Harper'dan söhbət gedir. Ona görə də mən düşünürəm ki, bu da cavab A variantıdır. A'dır. An award-winning. Well-known books deyil. Sonra gəlir 25'ə. Which statement is true according to the passage? Hansı düzdür pasaja görə? 25'ə baxırıq. 25'də on literature. President George Bush awarded Lee for her achievement at university, not at university. Onu nəyə görə George Bush qiymətləndirib 2007-ci ildə? Bizə Presidential Medal her contribution to literature. Ədəbiyyata qatqısına görə. Sonra was awarded for fiction. Buna görə qiymətləndirilmir o. O qiymətləndirir bu əsərinə görə. Bir də hə də o əsərinə görə. 15-ci ildən sonra nə yazılmışdı orada? Go to the watchman was printed to kill. Was printed before to kill. Printed or write it. Baxın. Had been written. Had been written. 2007'də bu çap olunubdu. 2007-ci ildə. Tərcümə olunubdu, səhv eləmirəmsə. Görün neçə ildə tərcümə. Ondan sonra o vaxt yazılıb, amma publish olunanı ondan sonra publish olunubdu. Ona görə də onu da silirik. İlk kitabı isə failure yox, luck'dır. Ona görə bu da səhvdir. Ona görə cavabımız Y variantıdır. Baxın, baxın. Her best-selling books. Deməli, hansı əsərindən gedir söhbət burada? Her first book. Baxın, burada indi a huge success. Her first book took. Bax, gördüyünüz kimi, yaxşı o neyniyib? Uğur qazanıb. Choose a correct answer to the question according to the passage.
What had an effect on Neil Harvey's writing? Yəni onun nədir effekti burada? Deməli, unfair treatment, yəni ona nə effekt elədi ki, yazısına. Toward other people, the success of her publishing books, the difficulties she experienced. Üçdür cavabın biri. Deməli, cavabın biri üçdür. Unfair treatment towards other people. Deməli, experiences in the way she witnessed hardships and discrimination. In high school, deməli, was heavily influenced by her childhood experiences. Unfair treatment towards other people, diğer insanlara karşı, yani bence bu da 1'dən 3'dür cevap D variantı 26'da. Sonra gəlir 27'ye baxır. To see or observe something happen. Nəyəsə də baş verdiyinə witness eləyirik də. Witness. Məncə witness'dir. Witness'dir çünki o şahid olur digərlərinin. Baxın. Write a synonym of the word passion. Passion sözünə nə olar ki? Interest olar da. Neçəncidən istəyir bizdən? From paragraph 2. Passion. Bence bu enthusiasm'dı. Enthusiasm. She left the university and neynədir? İncə burada var idi. University and decided to pursue her dream of becoming a writer. İndi iki dənəsini biz and followed her desire. Bakın, follow desire. Desire of being a writer. Bu şəkildə də yaza bilərsiniz. Bu isə şəxsi opiniondur. Bunu da yəni özünüz üçün yazmalısınız və izləyəcəyiniz dediyim kimi I think because sonra isə additionally axırda da that's why sözlərini istifadə edərək yazmalıydınız. Burada dinləməni izah eləyə bilmədim. Dinləmədə çünki yəni dinləməni tapa bilmədim düzü. Ona görə də izah eləyə bilmədim. Sağ olun, salamat qalın.